Azərbaycan Dövlət Neft Şirkətinin birinci vitse-prezidenti, neftçi alim, geolog, akademik Xoşbəxt Yusifzadə birinci fəxri xiyabanda dəfn edilib. O, ötən gün 93 yaşında vəfat edib. Xoşbəxt Yusifzadə neft sayəsində dünyada tanınan mütəxəssislərindən idi. Akademik 200-dən çox elmi əsərin, o cümlədən 18 monografiyanın, 8 ixtiranın müəllifidir. Onun bilavasitə iştirakı və rəhbərliyi ilə Azərbaycanda 20-dən artıq neft və qaz kondensat yatağı, o cümlədən Azəri Çıraq, Günəşli, Şahdəniz, Kəpəz, Bahar, Ümid, Abşeron kimi məşhur yataqlar kəşf edilib. Neft və qaz sənayesinin inkişafında, xüsusilə dəniz neft və qaz kondensat yataqlarının axtarışı, kəşfi və işlənməsində əvəzsiz xidmətlərinə görə akademik Xoşbəxt Yusifzadə bir sıra orden və medallarla təltif olunub. Allah rəhmət eləsin.